Tuz göz qapağının düşüklüyüdür. Uşaq yaşlarından etibarən əmələ gələ bilər. Əgər uşaqlarda görməyə mane olursa, bu zaman göz tənbəlliyi əmələ gətirəcəyindən, görməyə mane olduğu hallarda mutlaka cərrahi müdaxilə ilə mümkün olduğu qədər erkən vaxtda aradan qaldırılmalıdır. Əgər görməyə mane olmursa, istənilən yaşda kosmetik problem kimi cərrahi əməliyyatla ortadan qaldırıla bilər. Əməliyyat tam təhlükəsiz, qısa müddətli və ağrısızdır.